Dekabrın 5-də Yeni Azərbaycan Partiyasının icra katibliyində Azərbaycan Respublikasının Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov mətbuat konferansı keçirib. Mətbuat konferansında Fuad Muradov bildirib ki, Prezident İlham Əliyev tərəfindən aparılan uğurlu siyasətin nəticəsi olaraq bugün Diasporla İş üzrə Dövlət Komitəsinin işində əsaslı nailiyyətlər əldə olunub. Xüsusilə də bu sahədə bir sıra mühüm qanunlar qəbul edilib və davamlı islahatlar həyata keçirilib. Ümumiyyətcə isə 2018-ci ildə möhtərəm cənab prezident tərəfindən bu vəzifəyə təyin olunan gündən biz çalışmışıq ki, bizim işlərimiz strateji yol xəritəsi üzərində getsin. Bunun üçün 100 səhifəlik strateji yol xəritəsi hazırlanıb. Bu strateji yol xəritəsində əsas istiqamətlər, mən bir vurğulayım kimi, birliyə nail olmaqdır. Möhtərəm cənab prezidentin dediyi kimi, bu günləri əsas istiqamətlərdən biri bizim xaricdə yaşayan diaspor təşkilatlarımızın birliyidir. Onların koordinasiya şəklində fəaliyyət göstərməsidir. Bunun üçün də Diaspor İşlər Dövlət Komitəsi koordinasiya qurumu kimi bir mövcuddur və bu istiqamətdə işlər davam edir. Komitə sədri bildirib ki, bugün xarici ölkələrdə Azərbaycan evlərinin yaradılmasına başlanılıb. Onun sözlərinə görə, bu ilin sonuna qədər 10 ölkədə Azərbaycan evləri fəaliyyətə başlayacaq. Gələn il daha 8 ölkədə Azərbaycan evləri yaradılacaq. Fuad Muradov həmçinin əlavə edib ki, xaricdə yaşayan azərbaycanlılar üçün xüsusi dərsliklər hazırlanıb və Təhsil Nazirliyinə təqdim edilib. O, Azərbaycan evlərinin yaradılması prosesinin növbəti illərdə də davam edəcəyini diqqətə çatdırıb. Siz bilirsiniz ki, istənilən işi həyata keçirmək üçün müəyyən bir mənzil qərargah lazımdır. Müəyyən bir yer lazımdır ki, bizim xaricdə yaşayan soydaşlarımız toplana bilsinlər. Və bu istiqamətdə çox ciddi təhlillər aparıldı ki, biz nə edə bilərik və necə dəstək ola bilərik. Siz bilirsiniz ki, bizim dövlət qurumu olaraq fəaliyyətimiz qanunvericilik çərçivəsində tənzimlənir və eyni zamanda xaricdə yaşayan bizim soydaşlarımız da yaşadığı ölkələrin qanunlarına riayət etməlidirlər və bu istiqamətdə də biz onlara çalışırıq ki, mütəmadi olaraq müəyyən hüquqi yardımlar göstərək ki, onlar həyata keçirdiyi fəaliyyətləri yaşadığı ölkələrin qanununa uyğun olsun. Bu Azərbaycan evlərinin də təsis olunması və həyata keçirilməsi Diaspora İşlər Dövlət Komitəsi sadəcə olaraq buna bir texniki bir dəstək verə bilərdi və biz də bunu elan elədik ki, biz bu dəstəyi həyata keçirməyə hazırıq. Fuad Muradov dırnaqarası xaricdə erməni diasporunun güclü olması məsələsinə də münasibət bildirərək deyib ki, bu barədə yayılan məlumatlar şişirdilmiş məsələdir. O qeyd edib ki, bunlar üçün Ermənistan dövləti anlayışı yoxdur. Komitə sədri bildirib ki, erməni təxribatları ilə bağlı Azərbaycan diasporuna tapşırıqlar da verilib. Birincisi, bu erməni diasporanın güclü olması bu şişirdilmiş bir məsələdir. Bu nədir? Biz bunu çox təhlil eləmişik və ola bilsin ilk dəfədir bunu deyirik burada. Yəni, bunların diaspora yanaşması tamamilə başqadır. Bunlar üçün Ermənistan dövlət anlayışı yoxdur. Bunlar bilirlər ki, bunlar heç bir zaman ora qayıtmayacaqlar. Bunlar bilirlər ki, onlar üçün Ermənistan özü bir dövlət kimi sadəcə olaraq bir dövlət olmalıdır. Yəni, bunlar ona görə vuruşmurlar ki, orada dövlətimiz var, biz onu maraqlanırıq. Sırf korporativ bəzi hallarda maraqlar var, bu bir. İkinci, onlar o vaxt ora köçüblər ki, o vaxt ümumiyyət ki, Ermənistan nə dövlətdə olub, nə bir şey olub. Onlar üçün artıq, yenə deyirəm, yaşadığı yer hələ bizim dövlətimiz odur. Bizim azərbaycanlılar belə yanaşmıyor. Heç kimə sir deyil ki, vaxtında mətbuatda bunların çox fəallığı olub və bu gündə əksər mətbu orqanlarında, yəni dünyaca tanınmış mətbu orqanlarda bunların nümayəndələri var. Amma onlar yenə də həmin o ideyaya yox, bu böyük Ermənistan deyirlər, vitrinə qoyurlar ki, bu böyük Ermənistandır, amma onun arxasında sırf merkantil maraqlardır. Ya biznesi genişləndirmək istəyirlər bu diaspora vasitəsilə, ya daha çox siyasi təzyiqi artırmaq istəyirlər bəzən və biz bunun şahidi oluruq. Sonda mətbuat konfransında jurnalistlərin sualları cavablandırılıb.